Ərazisində arxeoloji turizm və dayanıqlı idarə etmə mövzusunda ilk beynəlxalq konfrans işə başlayıb. Əməkdaşımız Vüsalə Məmmədzadə elə indi bizimlə birbaşa bağlantıdadır. Daha ətraflı məlumatları elə ondan öyrənəcəyik. Vüsalə, buyur, söz sizdədir. Bəli, biz Atəşgah məbədindəyik və ilk dəfə olaraq Dövlət Turizm Agentliyinin və Milli Elmlər Akademiyasının Arxeologiya və Antropologiya İnstitutunun birgə tərəfdaşlığı ilə arxeoloji turizm və dayanıqlı idarə etmə mövzusunda beynəlxalq konfrans keçirilir. Qeyd etmək istəyirəm ki, bu konfransda bir çox antropologiya parklarının və arxeoloji parkların rəhbərləri, yerli və xarici mütəxəssislər və turizm sektorlarının bir çox ekspertləri iştirak edirlər və bu konfransın ilk dəfə keçirilməsi də çox maraqlıdır. Çünki ilk dəfə olaraq bizdə bu konfrans keçirilir və bu konfransda məhz biz öz mədəni irsimizin, tarixi abidələrimizin tədqiqinin və araşdırılmasının, onun qorunub saxlanması və tətbiqinin məhz dünya təcrübəsinə əsaslanaraq, dünya təcrübəsindən yararlanaraq bu yolda görülən istiqamətlərdən və yollardan danışılacaq. Elə bu mövzu haqqında mühazirələrin getdiyi anda istəyirəm elə Dövlət Turizm Agentliyinin qoruqların idarə etmə mərkəzinin sədri Murad Ağayəli yazsın. Buyurun. Təşəkkür edirəm suala görə və mən bildirmək istəyirəm ki, sizin də qeyd etdiyiniz kimi bu konfrans, belə bir beynəlxalq konfrans Azərbaycanda ilk dəfədir ki, keçirilir. Biz bu konfransın davamlı olaraq növbəti illərdə də keçirilməsini planlayırıq. Ona görə ki, Azərbaycanın çox zəngin arxeoloji irsi var. Həmin arxeoloji irs turizmə açıqdır və həmin arxeoloji irsin kifayət qədər böyük turizm potensialı var. Biz həmin turizm potensialından istifadə edərək turistlərimizi, həm xarici, həm yerli turistlərimizi bu zonalara apara bilərik, onları tanış edə bilərik və arxeoloji işimizi dünyada tanıdılmasına nail ola bilərik. Eyni zamanda konfrans çərçivəsində bizim eksperimental arxeoloji ekspozisiyamız mövcuddur. Hansı ki, bura biz həmçinin məktəbliləri və turistləri dəvət etmişik və onlar gələrək həmin eksperimental arxeoloji hissədə, sərgidə müxtəlif fəaliyyətlərlə məşğul ola bilərlər. Burada biz paleolit çadırı qurmuşuq. Eyni zamanda burada oxatma, divar rəsimləri, dulusçuluq və digər fəaliyyət növləri mövcuddur. Və bu bütün bu fəaliyyət növlərindən yerli və xarici turistlər istifadə edə bilərlər. Və bu dayanıqlı olacaq ilə adından da göründüyü kimi. Hələ ki, bizdən bu qədər və mühazirələr davam edir. Xarici ekspertlərin, məhz arxeoloji parkların rəhbərlərinin mühazirələri davam edir. Söz sizdədir. Çox sağ ol, Vüsalə. Müsahibimizə də təşəkkürümüzü bildiririk. Bizə beynəlxalq konfransla bağlı ətraflı məlumat təqdim etdiyiniz üçün.